Salam dostlar, ben Mustafa Ev Kemal, Handex komandasının üzvüyəm. Bugünkü video dərsimizdə biz Power Chair haqqında danışacağıq. Daha dəqiq desəm, bir qovluqda yerləşən bir neçə CSV faylını necə birləşdirmək olar, bu haqda bəhs edəcəyik. Keçən dərslərimizdə bir Excel faylında yerləşən bir neçə şifti birləşdirmək haqqında danışdıq. Daha sonra bir qovluqda yerləşən bir neçə Excel faylını birləşdirmək haqqında danışdıq. Kim izləməyibsə, mütləq şəkildə izləməyi önərirəm. Bugünkü dərsimiz isə CSV fayllarına həsr olunur. Mən yenə də bu faylları ardıcı olaraq birləşdirmək istəyirəmsə də uyğun olaraq hər hansısa bir digər Excel faylından getData from file from folder əmrini vermiş olacağım. Açılan pəncərədən mənə lazım olan qovluğu seçirəm, daha sonra open deyirəm və həmin qovluqda yerləşən fayllar mənə bu qaydada vizual olaraq göstərilmiş olacaq. Transform data deyərək məlumatlarımı Power Query-yə yükləmiş oldum. Açılan pəncərədə yenə də fayllar haqqında müəyyən bir məlumatlar verilib ki, burada bizə ancaq content bölməsi lazım olmuş olacaq. Çünki bütün məlumatlarım bax burada yerləşib. Mən sağ klikli vuraraq remove other columns deyirəm. Mənim belə deyərdim, müəyyən bir məlumatlarımın hər biri baxın bu bölmədə yerləşdirdim. Gəlin onların hər hansısa bir üzərinə klikləyək və baxaq görək ki, Power Query hansı əməliyyatları ardıcı olaraq yerinə yetirəcək. Uyğun olaraq klikləyirəm və izləyirəm. Hal-hazırda mənim ancaq May haqqında məlumatlarım bura yüklənmiş oldu və əgər fikir versəniz, Remove Other Columns bu əməliyyatı mən yerinə yetirmişdim. Ondan sonra 4 əməliyyatı Power Query mənim vəzində yerinə yetirdi. Content məlumatımı açıb göstərmiş oldu. Import CSV-də faylından istifadə edərək məlumatımı bu qaydada genişləndirdi. Promote Headers deyərək başlıqlarımı yerinə qoydu. Change Type deyərək isə mənim sütunlarımın formatlarını dəyişdi. Mən burada diqqətli import CSV hissəsinə vermək istəyirəm, çünki bizim üçün fərqli olan bölmə hələlik budur. Əgər fikir versəz, M dilində olan müəyyən bir formula bura yazılmış olur. Əgər bu pəncərə sizdə görsənmirsə, view hissəsinə, formula bar hissəsinə çək vura bilərsiniz. Uyğun olaraq burada contentimin hansın ki ayrıcısı vergüldür, 12 sütundan ibarətdir, 65001 encodingdən istifadə olunur. Bu məlumatlara əslində bizim bilməyimiz bir o qədər də vacib deyil, çünki bu formulanın kopyasından istifadə etmiş olacaq. Sadəcə yadınızda saxlayın ki, əgər sizin ayrıcınızı və yaxud encodingınızı düzgün müəyyən eləməyibsə, siz bax bu bölmədən onları dəyişə bilərsiniz. Azərbaycan şifrləri üçün ən yaxşı encoding elə 65001, yəni UTF-8 sayılır. Ayrıcıları isə bax uyğun olaraq bu bölmədən dəyişə biləcəksiniz. Ayrıcıların hansı olduğunu müəyyən eləməkdən ötürü isə bir dənə CSV faylından baxmağınız kifayət edəcək. Məsələn, Notepad-də açsın, gördüyünüz kimi hər bir sözdən sonra burada vergül işarəsi qoyulub. Uyğun olaraq, yenə də qayıdıram bu sütunuma, burada yazılan, bax, həmin bu formulanı kopya edirəm. Bu hissəyə qədər sağ klik vururam, delete until end deyirəm və yerinə yetirən əməliyyatların hamısını silirəm. Buradan add column, custom column və ayaqları kopyaladığımız formulanı bura past edirik. Və fikir verin, heç nəyə dəyişməyə ehtiyac yoxdur. Sadəcə burada content yazılan bölməmi uyğun olaraq bax bundan dəyişmiş olacağım. Kvadrat mötərizələrin əlavə edildiyindən mütləq şəkildə fikir verin. OK düyməmi klikləyirəm və artıq bizim genişləndirə biləcəyimiz işarə ilə qarşılaşıram. Content bölməsi bizə lazım deyil, bunu uyğun olaraq remove deyəcəm və açılan pəncərədən məlumatlarımı genişləndirəcəm. Bu qayda genişləndirəndən sonra mütləq sütunların formatlarına fikir vermək lazımdır. Fikir verin, mən başlığım sətrimi birinci, daha dəqiq birinci sətrimi başlıq sətri edirəm. Use first row as headers deyərək uyğun olaraq əlavə edilmiş olur və sağa doğru sürüşdürəndə burada adətən ədədlər və yaxud tarixlər üzərində müxtəlif problemlər yaranır. Ədədlər üzərindən nəyə görə problem yarandığını biz bilirik, çünki dedik ki, başlıqlarımız aşağıda da təkrarlanır. Lakin tarix bölməmə baxanda gördüyünüz kimi bu məlumatların ədəd kimi olduğunu, yəni ədəd kimi tanındığını görürəm. Ona görə də change type əməliyyatını əlavə ediləni uyğun olaraq silmiş oluram. Və tarix bölməmdə gəlib burada qeyd edirəm ki, bu məlumatım mənim deyildir. Xətaların gəlməyindən narahat olmayın. Biz həmin başlıqları yığışdırandan sonra heç bir problem burada qalmayacaq. Uyğun olaraq da məbləğimin currency və miqdarımın da whole number olduğunu göstərirəm. Text bölmələrinə xüsusi bir önəm verməyə ehtiyac qalmır. Zatən biz bilirik ki, bu məlumatlarım, yəni text formatda görsənəcək, gələcəkdə bunun üzərindən ancaq sayma əməliyyatını siz bir dənə yerinə yetirə biləcəksiniz. Bundan sonra gəlirəm məhsulun adı bölməmə və məhsulun adı yazısını deyirəm ki, yığışdır. Çünki bütün başlıqlarımı
Yəni başlıqlarımda bu ad təkrarlanmış olur. OK düyməmi klikləyirəm. Hamısı ləğv olmuş olandan sonra gördüyünüz kimi hər hansısa bir format problemim də mənim qalmır. Bax, bu qədər sadə. Fayl bölməsindən bundan sonra Close and Load to deyərək istədiyiniz kimi məlumatı vizuallaşdırıb daha sonra analiz bizlərimizi apara bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik. Əgər videoları bəyənirsinizsə də like etməyi, rəy bildirməyi unutmayın. Sizin aktivliyiniz bizim tək motivasiya mənbəyimizdir. Sağ olun.